Prezident Administrasiyasının keçmiş rəhbəri Ramiz Mehdiyev nəhayət ki dilə gəldi. Onu qız nəvəsinin toyuna görə tənqid edən deputatları, məmurları və elə Əliyev rejimini ölkə başçısını media verdiyi açıqlaması ilə hədəfə aldı, hədələdi. Artıq Mehdiyev-Əliyev savaşı bu açıqlama ilə qarşılıqlı müstəvidə açıq müharibəyə çevrilir. İlk öncə, dəyərli həmvətənlərim, xahiş edirəm bu videonu bəyənin və Azad Söz kanalına abunə olun ki, gerçəklərdən, sizdən gizlədilən gerçəklərdən hər zaman vaxtında xəbərdar ola bilərsiniz. Ramiz Mehdiyev elə bu dəqiqələrdə media açıqlama verdi, onu tənqid etmiş, dünənə kimi ona yaltaqlanan, amma bu günləri onun əleyhində ifadə verən, ona qarşı danışan, tənqid edən yaltaqları, deputatları, hətta onun nəvəsinin toyuna gələn məclis üzvlərini hədəfə aldı, yaltaq adlandırdı və açıqlaması ilə birbaşa Əliyev rejiminə, ona yaltaqlananlara mesaj göndərdi, hədələdi, təhdid etdi. Baxın görün, nələr danışıbdır. Bir həqiqətdir ki, pandemiya dövründə toy və nişan məclisləri keçirən həmçinin inzibati xətat törədən heç kəs qolları qandallı nümayişkarana şəkildə hakim qarşısına çıxarılmamışdır. Bu ikili standartın səbəbi həqiqətən də müəmmalıdır. İnanmaq istəyərdim ki, ölkəmizin hüquq mühafizə orqanları, kütləvi informasiya vasitələri, millət vəkilləri və ictimai xadimlər bu günlərdə baş verən analoji hadisələrə də eyni həssaslıq və prinsipiallıqla yanaşacaq, müqəssirlərin hamısının qolları qandalı şəkildə məhkəmə önünə çıxarıb onlara qanunun aliliyi haqqında dəyərli tövsiyələr verəcəklər. Ramiz Mehdiyevin kürəkəni dünənləri söhbət İlham Əliyevdən keçmiş deputatdan gedir, qolları qandalı şəkildə məhkəməyə çıxarıldı və rüsvaycı şəkildə insanlara, Azərbaycan ictimaiyyətinə təqdim edildi. Bu qandallar İlham Əliyev vasitəsilə birbaşa Ramiz Mehdiyevin əslində qoluna taxılıbdır və bu hərəkət Ramiz Mehdiyevə çox pis təsir etdiyi üçün bugün açıqlamasında bildirir ki, hər kəsin qolu qandalı olmalıdır. Birbaşa Əliyevin qara kassası hesab olunan ölkənin baş naziri bu yaxınlarda öz övladına toy etdi. Ona mesaj göndərir ki, nə üçün baş nazirin qolları qandallı məhkəməyə çıxarılmır, amma mənim kürəkənim məhkəmə qarşısına çıxarılır. Görün, Ramiz Mehdiyev bu media açıqlamasında daha sonra nə deyir? Birbaşa Əliyev rejimini və hər kəsi hədəfə alır, bildirir ki, onlar cəzalarını alacaqlar. Bu açıq müstəvidə savaşın elanı deyil, yoxsa nədir? Özümə gəlincə, məni tənqid edənlərə, xüsusi canfəşanlıq edən jurnalistlərdən, millət vəkillərindən qətiyyən incimirəm. Söhbət Siyavuş Novruzovdan gedir, söhbət Elman Nəsirovdan gedir, söhbət Fəzail Ağamalıdan gedir. Ramiz Mehdiyevi son olaylara görə tənqid etməyə düzülən, İlham Əliyevə tam şəkildə yaltaqlanan digər deputat və məmurlardan gedir, onlara mesaj göndərir. Mən onlardan qətiyyətlə incimirəm. Onlar həmişə olduğu kimi vəziyyətə görə davranırlar, şəraitə uyğun danışırlar. Dünən məni mədh edən, məni tərifləyənlərin bugün məni tənqid etməsinə eyni səbirlə qulaq asmağa hazıram. Ancaq həmin şəxslər unutmasınlar ki, Prezidentin qanunun aliliyi uğrunda apardığı mübarizə onlar üçün də keçərlidir və hər kəs qanunun sərt üzü ilə mütləq üzləşəcək. Həmçinin bu şəxslərə tövsiyə edərdim ki, başqasına daş atarkən ayna qarşısına keçib özlərinə yaxşı-yaxşı baxsınlar. Sual versinlər ki, onların özləri digərlərini tənqid edəcək qədər təmiz mənəviyyat sahibidirlərmi? Onların ətrafındakılara əxlaq dərsi keçməyə mən hazıram. Bu sözlərin müəllifi Ramiz Mehdiyevdir. O bildirir ki, onlar qanunun sərt üzü ilə mütləq üzləşəcəklər. Səhərsi gün dövran dəyişəcək, Ramiz Mehdiyev İlham Əliyevdən üstün mərhələyə gələcək, bilmirəm çevrilişə mi mesaj verir, onu mu eyham edir, İlham Əliyevin hökuməti, hakimiyyəti
sona uğraya bilərmi? Saray çevrilişi həyata keçirərmi Ramiz Mehdiyev onun ətrafı, yoxsa nəyi nəzərə tutur? Amma mesaj verir və onları hədələyir ki, səhərsi gün İlham Əliyevə yox, mənə, yəni Ramiz Mehdiyevə yaltaqlana bilərlər. Çünki bu adamlar vəziyyətə, zamana görə danışan, hərəkət edən insanlardır. Dəyərli həmvətənlərim, saray daxilində müharibə gedir, gedəcəkdir. Amma bu müharibədə zərər çəkən Azərbaycan xalqı sadə vətəndaş, qara cəmaat olmalı deyil. Təəssüf ki, oluruq. Biz bunları başımızdan atmalıyıq. Nə Ramiz Mehdiyev, nə Əliyev, nə Paşayevlərdən Azərbaycana xeyir gəlməyəcəkdir. Belarusiyada olduğu kimi xalq ayağa qalxmalı və öz müqəddəratını özü sahib çıxmalı, hakimiyyətini özü qurmalıdır. Quldurlardan xilas olmalıyıq. Məndən məlumatları çatdırmaq, nəticə çıxarmaq isə Azərbaycan xalqına məxsusdur. Sağ olun. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.